Merhaba, hörmətli kanal izləyicilərimiz. Bu gün biz Səxərdalan şəhərində satışa çıxmış yeni bir həyət evi təqdim edirik. 3 otaqdan ibarətdir. Ümumi sahəsi 120 kvadratdır. Bax belə bir həyəti var. Üstünü naves eləyiblər. Yerə ağlay döşənib, kupçalıdır. Suyu, qazı, işığı, kanalizasiyası var. Təmirdən yeni çıxıb, sanitar qovşağı qapının ağzında girəcəkdə ayrı-ayrı yerləşir. Kombisi qoyulub veriləcək, ev təmirdən yeni çıxıb, kombisi çəkilib, kombi aparatı qoyulub, qiymətə daxil təhvil veriləcək. Döşəmə laminatdır, gördüyünüz böyük otaqdır, böyle bir qonaq otağımız var. Bir daha xatırladıram, ümumi sahə 120 kvadratdır. İri və geniş otaqlardır. Yataq otaqları 20 kvadratdan böyükdür hər biri. Yataq otağıdır. Burada digər bir yataq otağıdır. Belə bir mətbəximiz var. Kupçası hazırdır, tam mülkiyyətdir. Qiyməti 55 min manatdır. Nağd satılır, nisiyə kredit yoluyla satılmır. Hazır 3 otaqlı təmirli bir maşın girən həyətlə ev bugün bazarda bu qiymətə yoxdur. Mənzil haqqında dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər, sağ olun.